son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Noyabrın 3 gün ərzində və 4-ünə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və yaşayış məntəqələrimizi müxtəlif atıcı silahlar, top və minatanlardan atəşə tutdu. Bu barədə Yeni Sabah Azərbaycanın Müdafiə Nazirliyinə istiradə xəbər verir. Döyüş əməliyyatları müxtəlif intensivliklə, əsasən cəbhənin Tərtər, Ağdam, Xocavənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnika itkiləri verərək geri çəkilməyə məcbur edilib. Sutka ərzində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 3 ədəd T-30 topu, Zastava M-55 zenit qurğusu, 1 ədəd taktiki puası, 3 ədəd hərbi yük maşını məhv edilib və sıradan çıxarılıb. Türkiyənin Qırmızı Aypara Cəmiyyəti tərəfindən cəbhə bölgəsində Ermənistan düşmən tərəfindən evləri dağıdılan vətəndaşlarımız üçün yardımlar göndərilib. Baku WS-in bölgə müxbiri xəbər verir ki, yardımlar Azərbaycanın Qırmızı Aypara Cəmiyyəti ilə birlikdə aparılan məsləhətləşmələr çərçivəsində həyata keçirilir. Proses 18 oktyabr tarixindən başlanıb, erməni terrorundan əziyyət çəkən vətəndaşlarımıza bu dəfə 11 yük avtomobilindən ibarət yardım aparılıb. Ermənistana Marsil və ətraf şəhərlərdə yaşayan erməni icmaları tərəfindən 3 təyyarə və 3 yük maşını həcmində humanitar yardım göndərilib. Yeni Sabah xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Humanitar yardımın həcmin və nələr olduğu haqda heç bir məlumat verilməyib. Eyni zamanda yüklərin də fotosu paylaşılmayıb. Qeyd edək ki, Ermənistana humanitar yardım adı altında Rusiyada daxil olmaqla müxtəlif ölkələrdən mülki təyyarələrlə silah və muslu daşındığı haqda ciddi mənbələrə istinadla məlumatlar yayılıb. Maraqlıdır ki, Ermənistan xarici ölkələrdən muslu topladığını nəinki inkar edir, hətta bunu təbliğ edir. Bugün Rusiyadan da Ermənistana humanitar yardım adı ilə yük maşını gəlmişdi. Cəbhənin Xocavənd istiqamətindəki döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 37-ci Atıcı Diviziyasının 3-cü Moto Atıcı Alayının mövqeylərindəki yeraltı sığınacaqların atəşə tutulması nəticəsində xeyli sayda şəxsi heyət məhv edilib. Redaktoras xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan ordusu bu istiqamətdə həyata keçirdiyi tədbirlər nəticəsində Moto Atıcı Alayının komandiri Polkovnik Qor Şıxanyan da həlak olub. Hikmət Aziyev Azərbaycandakı Rus icmasına təşəkkürünü bildirib. Redaktor az bildirir ki, o sosial media hesabında bu barədə paylaşım edir. Azərbaycan Rus icmasına və bütün digər etnik qruplara təşəkkür edirəm. Siz Azərbaycanın layiqli vətəndaşlarısınız. Multikulturalizm Azərbaycanın qürurudur, deyə Hikmət Aziyev bildirib. Rusiya Türkiyə ilə əməkdaşlığını davam etdirəcək və Dağlıq Qarabağdakı hərbi ssenarinin irəli çəkilməsinin qarşısını almaq üçün regiondakı bütün nüfuzundan istifadə edəcək. Yeni Sabah xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Kommersant qəzetinə müsahibəsində bildirib. Rusiyalı nazir qeyd edib ki, Moskva və Ankara çeviş pragmatik yanaşma göstərə bilən və bir-biri ilə əməkdaşlıq edərkən strateji baxışı rəhbər tutan iki sıx tərəfdaşdır. Lavrovun sözlərinə görə, Rusiya və Türkiyə diplomatları hərbi və xüsusi xidmət orqanları arasında işgüzarlığın və maddi əməkdaşlığın canlı nümunəsi Suriya və Livanda olandır. Dağlıq Qarabağ məsələsində vəziyyət kökündən fərqlidir, deyən Lavrov məsələnin danışıqlar yolu ilə həllinə çalışdıqlarını qeyd edib. Rusiya Xarici İşlər Nazirinin başçısı həm münaqişə tərəfləri, həm də xarici tərəfdaşları üçün atəşkəs razılaşmalarına, nəzarət mexanizminin yaradılmasına və konkret cədvəl mənalı danışıqlar prosesinin bərpasına ciddi şəkildə riayət etməyin vacib olduğunu vurğulayıb. Dayanıqlı bir atəşkəsə nail olmaq dərhal mümkün olmasa da,
bölgədəki bütün təsirlərimizi istifadə etməyə davam edəcək. Hərbi senarinin daha da irəli çəkilməsini dayandırmaq tərəflər arasında diyaloq qurmaq və Bakı ilə İrəvanı danışıqlar masasına oturmağa inandırmaq üçün Türkiyəli tərəfdaşlarımızla çalışacağıq. Sosial şəbəkələrdə döyüşdə olan igid əsgərimizin arzuları ilə bağlı xəbər yayılır. Baku Dəbliyəs xəbər verir ki, əsgərimizin ailə üzvlərinə yazdığı mesaj hər kəsi kövrəldi. Belə ki, o Qarabağ azad olunduqdan sonra Goranboydan Bakıya piyada gələcəyini yazıb. Allahım, duamı, niyyətimi, əhdimi qəbul et. Gün o gün olsun ki, tezliklə Qarabağımız işğaldan azad edək. Goranboydan Bakıya piyada qurban gətirib, Cənab Ali Başkomandanın ayaqları altında kəsəcəm. İnşallah tezliklə uca Allahım duamı əhdimi qəbul etsin. İnşallah sağ-salamat gəlib bu arzumu yerinə yetirəcəm. Gözəl qızım, igid oğlum, sizin də arzunuzu yerinə yetirəcəm. Atanıza çoxlu dua edin. Şəhid olsam başınızı dik tutun. Ağlamayın, dalımıza təki vətən sağ olsun. Rusiya Dağlıq Qarabağdakı müharibədə Ermənistana kömək etməyəcək. Prezident Putinin bununla bağlı fikri qətidir. Yeni Sabah xəbər verir ki, bunu Rusiyalı politoloq Sergey Markov deyib. Ekspert Ermənistan başnazirinin ciddi cəhdlə Rusiyanı təxribata çəkməyə çalışdığını bildirib. Ermənistan lideri Nikol Paşinyan sözün əsl mənasında Rusiyaya Dağlıq Qarabağdakı müharibədə ölkəsinə kömək çağırışları ilə hücum edir. Paşinyanın iki hədəfi var. Birincisi Rusiyanın hərbi yardımını artırmaqdır, ikincisi məğlub olduğu təqdirdə bu məğlubiyyətə görə Rusiyanı günahlandırmaq və Ermənistanın bu hərbi məğlubiyyətinə görə şəxsən özünü məsuliyyətdən uzaq tutmaq. Paşinyanın bu ikinci hədəfi Rusiya tərəfi üçün tamamilə aydındır. Hər kəs başa düşür ki, hərbi məğlubiyyətdən sonra Paşinyan Ermənistanı Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı və Aviasiya İqtisadi Birliyindən çıxarmaq üçün Anti-Rusiya kampaniyası təşkil edəcək, çünki bu üzvlüyün doğrulamadığını söyləyirlər. Buna görə də Rusiyanın cavabı dəqiq və doğrudur. Rusiya və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı Ermənistan ərazisinin qorunmasına zəmanət verir, ancaq bütün Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvlərinin dəfələrlə Azərbaycan ərazisi kimi tanıdığı Dağlı Qarabağda müharibədə Ermənistana Rusiyanın hərbi dəstəyi olmayacaq. Bu yaxınlarda Dağlıq Qarabağ məsələsinin müzakirəsi olunduğu Donbas Könüllülər qurultayı keçirildi. Orada Donbas Könüllüləri Qarabağa getməyəcəyi açıq şəkildə bildirildi.